Milli Məclisin iclasında Yeni Azərbaycan Partiyasının 7-ci qurultayı ilə bağlı müzakirələr aparıldı. Milli Məclisin sədri Sahibə Qafarova bildirdi ki, qurultayda bir sıra mühüm qərarlar qəbul edilib, struktur və kadr dəyişiklikləri həyata keçirilib. Məmnunluq hissi ilə qeyd etmək istəyirəm ki, partiyamızın yeni nizamnaməsinə uyğun olaraq Yeni Azərbaycan Partiyasının sədri Cənab İlham Əliyevin sərəncamı ilə Mehriban xanım Əliyeva partiya sədrinin birinci müavini təyin edilmişdir. Mən bütün həmfikirlərim adından Mehriban xanım Əliyevanı təbrik edir. Bu şərəfli və məsul vəzifədə ona uğurlar arzulayıram. Eyni zamanda partiyanın rəhbər orqanlarına seçilmiş həmkarlarımızı təbrik edirəm. İnanıram ki, onlar bu yüksək etimadı öz fəaliyyətləri ilə doğrultacaqlar. Hörmətli həmkarlar, Yeni Azərbaycan Partiyası xalqın istək və arzularını təcəssüm etdirən siyasi qüvvə kimi tarixi zərurətdən yaranmış, vətənpərvərlik, əqidə birliyi, dövlət müstəqilliyi və suverenlik azərbaycançılıq ideyalarının möhkəm təməli üzərində inkişaf etmiş və ölkəmizin siyasi həyatında indiki mövqeyinə yüksəlmişdir. Mən əminəm ki, Yeni Azərbaycan Partiyasının üzvləri, möhtərəm prezidentimiz, partiyamızın sədri Cənab İlham Əliyevin həyata keçirdiyi möhtəşəm işləri və yeni quruculuq siyasətini dəstəkləmək üçün onun ətrafında daha sıx birləşərək Azərbaycanın xoşbəxt gələcəyi naminə bundan sonra da var qüvvətini sərf edəcəklər. Deputatlar da Yeni Azərbaycan Partiyasının növbədən kənar qurultayının nəticələrinə münasibət bildirdilər. Yeni Azərbaycan Partiyasının martın 5-də keçirdiyi 7-ci qurultayı və qurultayda Cənab Prezidentin çıxışı sözün əsl mənasında tarixi hadisəyə çevrilməklə yanaşı son günlərin siyasi gündəminin əsas mövzusunu təşkil edir. Qurultay ona görə tarixi hadisə hesab olunur ki, burada qəbul olunan qərarlar Cənab Prezident tərəfindən idarə etmədə və siyasi münasibətlərdə həyata keçirilən islahatlar silsiləsinin uğurlu davamıdır. Fikrimcə, partiyada baş vermiş yeniliklər və struktur dəyişikliyi vətən müharibəsində əldə etdiyimiz tarixi qələbənin nəticələrini ictimai-siyasi sabitliyi və milli birliyi sona qədər qorumaq və torpaqlarımızı işğaldan azad etdikdən sonra yaranmış yeni dövrdə bu üstünlükləri daha da möhkəmləndirmək zərurətindən qaynaqlanır. Yeni dövrün əsas göstəriciləri sırasında digər faktorlarda yanaşı, siyasi diyaloğun və siyasi institutlar arasında sivil münasibətlərin ön plana çıxması, Azərbaycanın milli maraqlarının etibarı şəkildə qorunması və strateji hədəflərinə çatması üçün dövlət başçısının bundan sonra ölkə daxilində həyata keçirəcəyi siyasətin yeni konturları kimi qiymətləndirilməlidir. Ötən il ərazi bütövlüyümüz təmin olundu, Azərbaycan Müzəffər Ali Başkomandanımızın rəhbərliyi ilə parlaq qələbə qazandı. Ölkəmizdə bütün siyasi partiyalar bir təşkilatdan başqa hamısı milli maraqlarımızı müdafiə edərək bir nöqtəyə vurdu. Xalqımızın birliyi təmin olundu. Və 6 siyasi partiyanın da özlərinin qurultayını keçirərək Yeni Azərbaycan Partiyasının tərkibinə qoşulması əlbəttə ki, bu milli birliyimizin təntənəsidir. Cənab Prezidentimiz Yeni Azərbaycan Partiyasının sədri qurultayda nitqində bir sıra məsələlərə toxundu və ən vacib məqamlardan da biri onu qeyd elədi ki, milli birliyimizi qoruyub saxlamalıyıq, daha da inkişaf elətdirməliyik. Çünki bu milli birliyimizi biz vətən müharibəsində də nəticəsini gördük və gördük ki, 44 gün ərzində Azərbaycan xalqı bir olduqda ən böyük hədəfinə çatmaq iqtidarında olur. Ötən həftənin və ümidvarıq ki, yaşadığımız ilin mühüm hadisələrindən olan hakim partiyanın qurultayı və Cənab Prezidentin orada dövlətimizin və millətimizin gələcəyi ilə bağlı çıxışı gerçəkdən də çox parlaq idi və hələ öyrənləcəkdir. Bəli, indi ölkəmiz 92-ci ilin noyabrın 21-dən fərqli gerçəkliyi yaşayır. Digər tərəfdən İlham Əliyev bir partiyanın deyil, bütün xalqın lideridir. Vətən müharibəsində qələbə yeni hədəflər və yeni ideallar, yeni milli kimlik və siyasi kimlik ortaya çıxarır. Bu da hakim partiyanın yenilənməsini tələb eləyir. Partiyanın yeni tərkib idarəçilərinin formalaşması, onları şəxsən ölkə rəhbəri tərəfindən seçilməsi, reputasiyası ilə hakim qüvvəni təmsil etməyə qadir yeni komandanın formalaşması deməkdir və bu əvvəlki səhvlərin təkrarlanmasını ümidvarıq ki, istisna edəcəkdir. Əks halda siyasi şura bütövlükdə ləğv edilməzdir. Mən də Yeni Azərbaycan Partiyasının keçirilmiş qurultayı münasibəti ilə
təbrik edirəm və ölkə prezidentinin də orada səsləndirdiyi fikirlərin çox böyük əhəmiyyətə malik olduğu və çox şaxəli islahatlar üçün bir zəmin xarakteri daşıdığını da vurğulamaq istəyirəm və bunu da həqiqətən gerçəkləşdirmək vacibdir. Qeyd edək ki, hakim Yeni Azərbaycan Partiyası martın 5-də növbədən kənar qurultay keçirib.